Allah tebarek ve teala anasının musibetinde Mevlamız, serverimiz İmam-ı Zaman aleyhisselama ve İmam-ı Zaman aleyhisselamın şiilerine, zehra severlere bu musibette sabr-ı cemil inayet eylesin inşallah. Ve bu 20 günlük kurslar Hanım Zehra selamun aleyhanın Hakkın tanımağa bize vasıta Allah'ımız karar versin inşallah. Amin. Bu meclisi teşkil edenlerden Allah razı olsun. Amin. İnşallah bir bu belalar gelen zamanda, məscidlerin, ziyaretgahların kapıları yüzümüze bağlanan zamanda bu özü bir xidmətdir ki, Allah bu meclislere xatir inşallah bizi əvvəlincə geniş meclislerimize qaytarsın inşallah. Amin. Mən kardeşler emr edildi ki bu meclise gelende ben istedim evvelce Fedeç hutbesinin üstünde biraz işledim. Siz azizlere o barada indi elhamdülillah burada ilm ehli var, talebeler var, aziz kardeşlerim var, özür istedim onlardan. Ama ele onun üstünde bir tövsiye, kardeş tövsiyesi karakterli bir söz deyim. Sözüm ayrı zemindedir. Hanım Zehra selamünaleyha özü veliyyetullah'dır. Amma zamanının imamının müdafiəsinə 5 mərhələli müdafiə eləyib və o yolda şəhidə olub, imamətin ilk şəhidəsi. O yolların bir, əgər vaxt qalsa sonda o 5 yolu sayaram inşallah. O yolların biri də xanım Zəhra sallallahu dillə müdafiəsidir və tarix belə bir xütbə görməyib ki, Fədəc xütbəsi. Baxırsan, Quran ayəsində nizamla 20 dənə ayə zikirləyir xanım Zəhra salamu aleyha. O bir kiçik xütbədə 20 dənə ayə, ayə ilə onların əməllərin əsaslandırır. Bunların kəlamı nurdur. Amma nurun əla nur eləyir xanım. Quranla əsaslandırır fikirlərin, onların əməllərin batilə çıxardır. Həzrəti Zəhra salamu aleyha. Allah'ı tərif edir, Peyğəmbəri tərif edir, imamı tərif edir və bir xütbədə bu nə bəlağətdir ki, bütün Allah'ın əmrlərinin nə üçün olduğunu xanım Zəhra sallallahu orada yerləşdirib. Allah bütün ölən müştəhidlərimizə rəhmət eləsin. Ayətullah Sadıqül Faiqani buyurur, Fədəc xütbəsinin tarixi Nəhcül Bəlağədən sənədi qabaqdır. Nəhcül Bəlağəni Seyyid Rəzi cəmləyib 400-cü ildə, amma İbn-i Tayfur bizim qədim alimlərdən 280-ci ildə bir kitab yazıb, Bəlağətün Nisa, yəni 120 ildə Nəhcül Bəlağədən qabaq, Bəlağətün Nisa kitabının ilk xütbəsi xanım Zəhra Salamun Aleyhanın xütbəsidir. Sünni alimlerinden biri var, Misir'den İbn-i Məqsud adında bir alim var. Belə bir kitab yazır ve bi nuri Fatime ehtedeytu veya da başka bir adından çıxıb Hedani Fatime. Bu deyil, bir defa Misir'de radyoda qulaq astım ki, bir dənə alim xütbə oxuyur. Dedim ilahi, bu nə bəlağətli alimdir ki, bu sözleri deyir. Radyoya qulaq astım, gördüm ki, dedim bu xütbə bir ali xütbədir, sona qədər qulaq astım. Axırda alim bu, dedi ki, bu Peyğəmbər qızının xütbəsidir. Götürdüm o xütbəni, araşdırdım, o xütbə məni hidayət elədi. Xanım Zəhra Salamunaya təkcə o vaxt müdafiədə deyil, bu gündə həmin xütbəsi ilə, qəbrinin cizlinliyi ilə, vilayətin xəttində müdafiədir. İndi görün, imamət nə qədər önəmli məsələdir ki, Siddiqətül Kübra ondan ötürü can verir. Əllamə əmini kimi şəxs ömrün qoyur imamətin vilayətinə kitab yazmağa həsr eləyir. Görün, imamət nə boyda bir məsələdir ki, köməylilər, Hücr ibn-i Ədilər, Meysəmi Təmmarlar, Malikəşdərlər can fəda eləyir. Xanım Zəhra salamun aleyha bu yolları bizə başa salır. Mən istəyirəm bir əziz qardaşlarımın inşallah, əgər məhzərində cürət də olsa üzr istəyirəm, bir İmamətin kəlamını biz kimi məsumu tanıtdıraq? Məsumu gərək məsumun dili ilə tanıyaq. Peyğəmbərimizin rəftarı, Əmir-i Möminin salamın Muaviyə məktubunda hansı kişi xanımı ilə fəxr eləyər? Buyurur,
liyel fekhru bi Fatimete ve ebiha. Mənim üçündür Fatime ilə və onun atası ilə fəxr eləmək. Məktubda hansı kişi? Demək burada xanımlıqdan söhbət etmir. Bu Siddiqətül Kübra haqqında Allahın bir dənə əvəz olunmaz neyməti haqqında buyurur ki, onunla fəxr eləmək mənimdir. Mən qoy bu hədisdən başlayayım inşallah. Hədisin mənbəsi Üsul-i Kafi, Allah rəhmət eləsin Şeyh Küleyni, cil 1, səhifə 475-də. Bihar-ül Ənvarda, Əllamə Mədisi Mərhumun, 48-ci səhifə, 48-ci cild, 85-ci səhifədə Yaqub İbni Cəfər İbni İbrahimdəndir hədis. Buyurur, qalə kuntu ində İmam-ı Musa İbni Cəfər əleyhissalam İdə ətahu rəculun nəsraniyyib. Da ərəbisini oxumuram, əlhamdə fənn əhlisiz burada. Buyurur, bu İbni Cəfər İbni İbrahim deyir, oturmuşdu İmam Kazım əleyhissalamın yanında. Mədinədə bir, səhv eləməsəm, Ərəz ya Əraz adında bir məntəqə idi. Orada oturmuşdu İmam Kazım əleyhissalamın huzurunda. Bir dənə nəsrani kişi gəldi, dayandı əlində çomağı İmam Kazım əleyhissalamın huzurunda. Və ayaq üstə heç oturmadan İmam Kazım əleyhissalamı görəndən sonra buyurdu, mən 30 ildir haqq dinin axtarışındayım. Tövratı, İncili, Zəburu, Qur'anı tamam başdan ayağa oxumuşam, çox uzaqdan gəlmişəm. Allahdan 30 ildir dua eləyirəm məni ən yaxşı dinə və ən yaxşı bilikli alimlərə tərəf hidayət eləsin. Mənim bu duamın nəticəsində yuxuda gördüm ki, mənə yuxuda əmr olundu, ged Şama, Şamda bir kişi var, bir keşiş var, Mətran İbni Ülya, ged onun yanına, o sənə yol göstərəcək. Mən getdim Şama, uzaq yolu qət elədim, qorxmadan getdim Dəməşqə, Mətran Ülyanı tapdım və dedim ki, mən bundan ötürü məni sənin yanına əmr olunub gəlmişəm. Allah məni sənin vasitəsilə hidayət eləsin. Mən düz yol axtarıram. Dedi, sən istəyirsən, əgər nəsraniyyətin, xristiyanlığın elmini öyrənəsən, ərəbdə və əcəmdə məndən alimi tapanmazsan. Nəsraniyyət elmi mənim yanımdadır. İstəsən, yəhudiyyətin elmini öyrənəsən, ged Bati İbni Şürəhbil Samirinin yanına. Ondan o yəhudi elmin gözəl bilir. Yox istəsən nəsraniyyəti, yəhudiyyəti, İncili, Zəburu, Tövratı, Sohvi, Hudun kitabın tamam göydən nə qədər Allah ayələri gəlib yer kürəsinə öyrənəsən, onda ged Mədinənin, Mədinətur Rəsula, Peyğəmbər şəhərinə, orada Peyğəmbərin bir balası var, Musa ibn Cəfər əleyhissalam, bütün el-müləvvəlin vəl-axirin onların yanındadır. Onlardan öyrən, ondan öyrən. Deyir, dedim, deyir mənə de Yəsribə git. Dedim, Yəsrib haradır? Dedi, Mədinətur Rəsul. Deyir, dedi, özdə bilirsən necə ged onun qapısına. Bunu bir dənə uskub, bir dənə keşiş deyir. Bilirsən imamın qapısına necə gedirlər? La yuqasu bina əhədun, bina ubidəllah və bina urifəllah. İmam-ı Sadıq Əsələm buyur, bizlə heç kim müqayisə oluna bilməz. Bizlə Allah ibadət olunur. Bizlə Allah tanınır. Subhanallah. Elə bir zamanda, əziz qardaşlarım, yaşayırıq bir faciəvi zamanda. İmam-ı Zaman əleyhissalam qeybdədir. Qeybdə olmaq bilirsiniz nədir? Siz bunu inşallah hamınız bilirsiniz. Qeybdə olmaq odur ki, ağanın huzuru var, zuhuru yoxdur. Ağanın huzuru var, buradadır. Zuhur yoxdur. Biz görmürük, o bizi görür. Da bunun huzuru var, zuhuru yox deyil. Bunu ölü yerinə qoyub adam başqa qapılar axtarmaz ki, zəmanənin imamı var, elhamdülillah, Rəbbil aləm. Mütləq, rəhbər, mütləq Allahın höccəti imamı əsri və zəman əccəlallahu ta'ala fərəcəhu şərifdir. Allah zuhuru ilə inşallah gözlərimizi və qəlblərimizi nurlandırsın inşallah. Deyir, dedim, necə dedim, bu keşiş uskuh mənə dedi, get ayaq yalın onun qəbuluna Mədiniyə. Yox gördün ayaqların cavab vermir. Adam imamının qapısına belə sürün. Dizləri qoy dizlərin üstə ged Mədiniyə qədər.
Gördün dizlərin də cavab vermir. Yıxıl ağzın üstə, üzün üstə sürün, amma özünü çatdır ona. Əgər hidayət olmaq istəyirsən. Subhanallah. Ged onun qapısına. Deyir, dedim, yol getmə mənim üçün müşküldür. Mən indi gəlmişəm, ağa, səni tapmışam. İndi icazə verirsən, əyləşim, oturmayı və yaxud da danışır. Ağa icazə verdi, əyləşdi. Əyləşəndən sonra imamdan bir də danışmaq icazəsi aldı. Ağa, onlar danışım. Ağa buyurdu, buyur. Dedi, mən Mətran Ülyadan əvvəl sənə salam gətirmişəm. O salamın cavabını ver, sonra danış. Ağa buyurdu, vəssəlamu alə mən ittəbəəl hüda. Allah hidayətə tabi olanlara salam göndərsin. Dedi, niyə elədin ağa? Ağa buyurdu, o vaxt ki, onlar bizim yolumuza gələr, biz onlara aleykumus salam deyər inşallah. Və buyurur, indi mən sizdən dedim, axı kitabların hamısını oxumuşam. Qur'an-ı Kerimdən bir sual eləyirəm. Duhan suresinin əvvəlinci ayələrində Allah təbarək və təala buyurur, Hamim vəl kitabil mubin inna enzəlnəhu fi leylətin mübarəkə inna kunna mundirin fiha yufraqu kulli əmrin hakim. Bu ayələrin mənası nədir? Bunların bətni mənasını. Qur'an-ı Kerimin bətni mənası var. Hətta hədisdə var ki, məni üçün bir bətin var, o bətni mənası üçün bir məna var. 7 cərgə sayır, sonra bu şey, Lahu abtonin, 7-ci mənanın özü üçün mənalar var. Və əhl-i beyt gəri əlindən, Qur'andan su içəsən. Çünki o Qur'anın canlısı bunlardır. Natiq-i Qur'an budur, bunlardır. İmamdan soruşur, imam məna eləyir. Adamın ruhu dincəlir. Bunu həzm eləməyə insanda imandan başqa bunu həzm eləmək olmaz başqa şeylə. Maddi gözlə insan dünya ilə müqayisə eləsə olmaz. Həzrət buyurur Duhan surəsinin ilk ayəsi Hamim o Hud peyğəmbərin kitabında gəldiyi kimidir. O söz Muhammeddir. Sallallahu aleyhi ve sellem. Onun əvvəlindəki mim hərfi və axırındakı dal hərfi düşüb, hamimi qalır. Allah da peyğəmbərin adını zikr edir. Sonra buyurur, Vəl kitabil mubin and olsun mubin kitaba, o kitab-i mubin Əli ibn-i Əbi Talib əleyhissalamdır. Bu ayənin təyidi Allah rəhmət eləsin Əmmar Yasirdəndir. Deyir, Əmirül Möminin əsəlamla əyləşmişdim bir yerdə, gördüm bir qarışqa yuvası var, deyir, soruşdum imamdan, dedim, görəsən dünyada elə bir şəxs olar ki, bu qarışqaların sayın bilsin bir yuvada neçə qarışqa olar. Həzrət buyurdu, nə sayın, onların neçəsinin erkək, neçəsinin dişi olduğunu bilən var. Dedim, ağa o kimdir, dedi, bəs Allah Quran-ı Kerimdə Yasin surəsində buyurmur ki, Kullə şeyin əhsəynəhu fi imamin mubin. Dedim, bəli, bütün şeyin sayın mübin imamda qoymuşuq. Bəli, Həzrət Hüdi, ənə imamım. Mənəm imamım. Onların sayın, onların neçəsini dirkək, neçəsini dişi olduğunu bilirəm. Quran-ı Kerim İmam-ı Kazım əleyhissalam buyurur. Duhan surəsində kitab-ı mübin buyurur Əmirül Mömin əleyhissalamdır. Və buyurur, İnna ənzəlnəhu fi leylətin mübarəkə. Biz onu nazilədik mübarək gecədə. Mübarək gecə nədir? Həzrət buyurur, orada leylətün mübarəkə, ummi Fatimətü Zəhra salamullah aleyhə. Anam Fatimi Zəhra salamullah aleyhə. Yufrəqü kullu əmrin həkim. Həzrət buyurur, yəni yaxrucu minha xayrun kəthir, fərəculun kərim, rəculun həkim, rəculun həkim. Həzrət üç dəfə deyir, ondan xaric olar çoxlu xeyirlər, həkim kişi, həkim kişi, həkim kişi. Zəhradan ayrılar çoxlu xeyirlər, həkim kişilər. Bir dəfə İmam Həsən, bir dəfə İmam Hüseyn, bir dəfə İmam Səccad, tamam xanım Zəhra çeşməsindən bunlar dünyaya gəlir. Yəni imamlarımız da Fatimə salamullah əleyhadan dünyaya gəlir. Fatimə Zəhra salamullah əleyhə, yəni ilahi elmin daşıyıcıları onun vücudunun bərəkətinin meyvəsidir. Xanımın adları elə belə mübarəkə, mübarəkənin təcəllası 9 imamın, üzr istəyirəm, 11 imamın anasıdır xanım Zəhra, salamullah əleyha.
Hatta Peygamberimiz buyurur, ne 11 imam Peygamberimiz buyurur, fedaha ummuha ya umme ebiha. Koy burada da demeliyiz, burada geydirmemişim. Zihnime geldi, atasının anası. Mən kızıma deyərəm bir dəfə sevdiyimdən atasının anası. Amma Peygamberimiz ve ma yentiqu anil heva in huva illa vahyun yuhadir. Ne deyirsə bunun sözündə boş yoxdur. Um sözünün lügətdə mənasını götürüb axtarsaz, um yani əslu şey, bir şeyin kökünə deyirlər. Qur'an-ı Kerim, Fatihə suresi ummul kitab. Tamam kitab Fatihənin bətnindədir. Məkkə ummul quradır, şəhərlər anası. Dünya bilirsiniz, dəhvələr Məkkədən dünyaya gəlib partlayış nəticəsində. Fatimə Zəhra ummu əbiha, Peyğəmbərimiz Seyyidül Ənbiyadır. Hazreti Resulullah sallallahu aleyhi ve sellem varlıq aləmin əvvəlinə işarə edir ki, yəni Fatimə Allahın nurundan yaranıb, mənim də əslim Fatimə Zəhra sallallahu aleyha. Hətta Allah məqamın ali eləsin, Ayətullahül Üzmə Şeyh Vəhidül Xorasani Fatimə Hələqə-i Nübüvvət və İmamət adında Fatimə bərzəxdir. Hələqədir nübüvvətlə imaməti birləşdirən hələqə. Hətta mübahələ ayəsində xanımın Peyğəmbərlə imamın arasında getməyi bir özü məna kəsb edir. Peyğəmbərlik və imaməti birləşdirən xanım haqqında bir kitab yazır. Buyurur, Peyğəmbərin Allah miracı aparanda aparmaqda məqsədi Fatiməni ona bəxş eləməkdir. Subhanallah. Yani Miraca peygamber aparır, peygamberi aparır ve peygamberi aparanda Fatimeni ona bəxşələmək için Allah özü özüne təsbih deyir. İsra suresinin ilk ayəsi. Subhanallazi yasra bi abdihi leylan min el-mescidil haram ila'l-mescidil aqsa allazi barakna havlahu linuriyahu ayatina. Allah Fatimeni peygambere vermək üçün miracı aparır və orada özü özünə təsbih deyir bu əsərinə. İnşallah bir gün bu sirlər zəmanə imamının əlinin açılacaq. Əgər Nəhzübəğədə axtarsaz elə yerin zihnində deyil. Həzrət İmam Əmir Məmin əsələm buyurur, لَتَعْتِفُنَّ الدُّنْيَا بَعْدَ اَنْ شِمَاسِهَا كَذَّرُوسِ عَلَى وَلَدِهَا. Bir gün olacaq, dünya bizə tərəf dönəcək. Dəvə balasının dalınca qaçan kimi gələcək bizə tərəf. Hələ bizə dünya arxa çevirir. İnşallah bir gün Allahın köməklə bu kurslar, bu xırda məclislər böyüyəcək bir gün bizə. Xanım Zəhra əsrarın bizə inşallah açıqlayacaq ilahi İmam-ı Zaman əleyhissalamın əli ilə. İmam Sadiq əleyhissalam buyurur, mübarəkə baxın, bərəkətə baxın. Mən bunlar bir girişdi inşallah. Gəlib yormasam sizi, bəzi nöqtələrə çalışacağım, ərz edəyəm sizə. İmam-ı Sadiq əleyhissalam buyurur, vacib namazın arxasınca Allah ki təsbih deyir Zəhranı Peyğəmbərə verəndə, o Subhanallah gəlib xanım Zəhranın təsbihinə düşüb Subhanallah. O Subhanallah gəlib Allah bəndiyə ən yaxın olan məqamı səcdədir. Səcdədə Allaha ən yaxınlaşanda Allahla danışan dilimiz Subhanallahdır. Subhanallah. Allahu Ekber. Xanım Zəhra zikrində Subhanallahdır. İmam Sadiq əleyhissalam buyurur, hər bir vacib namazın arxasında xanım Zəhra zikri deyilsə, həmin təsbih 1000 rəkat namazdan əfzəldir. Bərəkət. Buyurur ki, 1000 rəkat namaz nə? O namazın içərisində Fatihətül Kitab var. Əgər ixlas olsa gələk ora diqqət eləyək. Elə namazdan əfzəl deyib keçməyək. Fatihətül kitab bayaq dedim, ummul kitabdır. Səbul məsanidir. İki dəfə Peyğəmbərə nazil olan 7 ayədir. Qul hüvəllanın üçü bir Qurandır. Xanım Zəhra sallallahu əleyhənin zikri bu belə namazın minindən əfzəldir. Mən gəlirəm indi əsas nöqtədən bir hədis oxuyum inşallah ərzimə idamə verim. Nə qədər ki yormamışam sizi. Cabir ibn-i Abdullah el-Ənsari'dən de rivayet. Hadisin mənbəsi Əhməd ibn-i Hənbəl Fəzailü Səhabə kitabı cild 2 səhifə 773. Buyurur Qala Rasulullah sallallahu aleyhi ve sellem Li Ali ibn-i Əbi Talib aleyhissalam. Peygamber
dünyasını dəyişəndə Əmirül Müminin Aleyhisselamın sinəsində Peyğəmbərimiz Aleyhisselama buyurdu. Salamun aleykə ya əbər reyhanətəyn. Salam olsun sənə ey iki reyhanənin atası. İmam Həsən və İmam Hüseyin atası. Minəd dünya fəən qalidin yadhabu rüknəkə. Dünyadan tezliklə sənin iki rüknün gedəcək. İki rüknün əlindən gedəcək. Vallahu xəlifəkə aleyk. Allah mənim xəlifəmdir sənin üzərində. Fələmmə qudiyən nəbi sallallahu aleyhi və aleyh qalə aliyyün hədə əhədu rükneyn. Peyğəmbər demişdi, sənin iki rüknün tezliklə əlindən gedəcək. Peyğəmbər dünyadan yenə Əli əleyhissalam buyurdu, bu mənim bir rüknümdür. İndi rükün nədir, ərz eləyəcəm. Fələmmə matət Fatimə qalə huvar rüknül axər əlləzi qalə Rasulullah sallallahu aleyhi və aleyhi və sələm. Elə ki, Fatimə-i Zəhra sallallahu dünyaya vida elədi, Əmir-i Muhammed sallallahu buyurur, Peyğəmbər deyən ikinci rükün də budur, əzizlərim. Bəzən ilməhəv var, əlhamdülillah burada. Bir küllün cüz'i aradan gedəndə o küllə əksər vaxtı zərər gətirməz. Amma bir şeyin rükni aradan getsə, onun bütün küllün aradan aparar. Rükün namazda 5 dənədir, bilirsiniz əlhamdülillah fiqidə. Rüku tərk olunsa, səcdələr, sücud tərk olunsa birlikdə, qiyam tərk olunsa, niyyət tərk olunsa, təkbirətül ihram tərk olunsa, bilərəkdən və səhvən namaz aradan gedir. Peyğəmbərimiz buyurur, mən və Fatimə əlinin rükünüdür. O qədər möhkəm rükünlərdir, Əmir-i Mömin əleyhissalamın söykənəcəyidir. Görün, bu rükünə olunan Əli əleyhissalam nəyin rükünüdür? Və o rükünün rükününə olunan zülümlər tarixdə zülümün ən əşəddi deyilmi? Əmir-i Mömin əleyhissalam özü dinin rükünüdür. Hardan deyirəm bu sözü? Məgər Əli əleyhissalam zərbə alanda Kufə məscidində Cəbrail nə dedi? Vallahi təhəddəmət ərkanul hüda. And olsun Allah hidayətin rükünlərisin. Hidayətin ələmi rükünü Əmir-ül Mömin əsəlamdır. Peyğəmbər də bu ruh hidayət rükünün rükünü Zəhradır. Subhanallah. İmam Sadiq əleyhissalam əvvəl o axı o rükünün gərək özün tanıyasan, sonra o rükünün rükünün tanıyasan. İmam-ı Sadiq Aleyhisselamın Əli Aleyhisselamın ziyarətnaməsini oxuyub, ağa orada bir məarif çatdırır bizə. Belə bir cümlə buyurur ağa. Əşhədu ənnəkə cəmbullah və baboh. Şəhadət verirəm Əli, sən Allahın cəmbisən və Allah qapısısan. Biharul Ənvar, cild 97, səhifə 306. Cəmbullah nədir? İmam Sadiq Aleyhisselam buyurur, mən şahidəm ki, sən Allahın cəmbisən. Gərək Qurandan tapaq, axtaraq tapaq. Qur'an-ı Kerimdə mütəal Allah buyurur, Ən təqulə nəfsün ya həsrətə ələ ma fərəttu min fi cəmbillah və kuntə Ləminə Saxirin Zümər surəsi 56-cı ayə. Allah təbarək və təala sizə öyüd verir ki, məbada kimsə qiyamət günü əfsus Allah barəsində haqqında etdiyim səhlənkarlığa görə həqiqətən mən məsxərə edənlərdən idim desin. Məbada belə bir şey olsun. Həzrət İmam Sadiq əleyhissalam buyurur, qiyamətin günündə mən təfrit elədim onun haqqında. Əfsus ki, mən onu başa düşmədim. Əfsus ki, mən onu kiçiltdim. Deməyəsiz Allah təala buyurur. İmam Sadiq ağa buyurur. Həmin o heyf çəkiləcək şəxs Cəmbullah ya Əmirəl Müminin sənsən. Bəs belə bir həqiqətin rükni xanım Zəhra salamullahi əleyhədir. Rükni əvliya. Əlain əvliya kimdir? Əmirəl Müminin əleyhissalam özü övliyaların rükünüdür. Rükünül əvliyad İmam Sadiq Aleyhisselam buyurur Əmir-i Müminin. Qur'an-ı Kerim Yunus Suresi 63. ayədə buyurur
Ala inne evliya Allah la havfun aleyhim ve la hum yahzanun. Hakikaten Allah velilerine, Allah dostlarına ne korku ne bir hüzün var. Ahı korku neden olur adeten? Korku elde olanı itirmekten, hüzün elde olanı ele getirmemekten insan hüzünlenir. Kur'an-ı Kerim'de Allah Teala buyurur, Allah evliyaları için korku ve hüzün yoktu. İmam-ı Sadık Ağa buyurur, bu evliyaların rükni Ali İbn Ebi Talib'di. Evliyalar kimdi? Bunu özümü bir vazife bilirim diyen, inşallah biraz da sadeleştirelim sözümü. Peygamber sallallahu aleyhi ve sellem hadisinde buyurur, soruşurlar, ya Resulallah, evliyaullah kimdi? Allah dostları kimdi? Allah bizi bunlardan eylesin. Bunların hiç olmasa şagirdlerini eylesin inşallah. Seketu fekâne sukutuhum zikra. Allah evliyaları sakit olanda onların sakitçiliği zikirdi. Allah'ı hatırlatmak. Oturanda lehve, boş düşünce yoktu. Allah evliyasının sükutu zikirdi. Ve nazaruhum ibre. Onlar bakanda ibret götürmek için bakarlar. Da bakanda hain bakış olmaz, günah bakış olmaz. Veyahut da ironiyalı bakış olmaz, kiçildici bakış olmaz. Bakış ibret için olar. Ve netegu fekâne nitkuhum hikme. Başladılar danışmaya, danışıkları hikmet olar. Ve meşev fekâne meşruhum beynen nas bereke. Yeriyende onların yerişi cemaatin arasında bereket olar. Lövle lâcal elleti qed kutiba aleyhim lem tegirre ervâhuhum fî eczâdihim khawfan minel iqab ve şevgan ilel sevab. Vesail-i Şiye Şeyhur Ramil, Allah rahmet eylesin, cil 1 sayfa 88. Hazreti Peygamberimiz buyurur, eğer Allah insanlar için ölüm ecel koymasaydı, onlar Allah'ın korkusundan ve sevaba çatmak için onların ruhları bedeninde karar tutmazdı. Allah evliyaları beledir. Bəs belə şəxslər ki, bu sifətin Peygamber sayır, İmam-ı Sadık ağa buyurur, belə gözəlliklərin rüklü ağası Əmir-ül Müminin aleyhisselamdır. Gəlirəm, axı niyə insan o həddə quduzlaşır ki, imam öldürür, Peygamberin qızının qapısını yandırır, Peygamber qızını öldürür və bu gün də onun dalıca zəlalətdə olanlar malalayırlar ki, yox, deməyin, vurubsan, ağlamağa da qoymursan, demeyin, danışmayın, ihtilaf düşer. Hanım Zahra salamu aleyhan, belki karşı taraf hidayet oldu. Axı, ben bir tane əqli məsələn deyirəm. Bu günleri ister adil, ister zalim hakimler dünyada öz vəliyyətlerin təyin edilir. Məsələn, belə deyək, əgər Peygamberden sonra, dünən Türklerin bir kanalında görürüm ki, deyirlər, Peygamber sünnəsi belədir ki, özündən sonra cemaatin ixtiyarına bıraktı seçkini. Subhanallah, eğer cemaatin ixtiyarına bırakmak Peygamber sünnesiydi, niye Ebu Bekir özünden sonra seçkini cemaatin öhdəsinə bırakmadı? Dedi, kim olsun? Ömer olsun. Eğer cemaat seçəcəkdirsə, Ömer niye özünden sonra 6 nəfəri təyin edədi? Hə? Eğer cemaat seçəcəkdirsə, Muaviye özü cəbərməmiş, niye Yazidi vəliyyət təyin edədi? Eğer ay Ərəb dünyası cemaat seçəcəksə, niye bu günleri Şeyhül Ərəb, Ərəb Saudinin kralları ölmemiş yanlarında vəliyyətlərin koyurlar? Eğer cemaat seçəcəksə, yaxşı cemaat seçkisi bir Ali İbn Əbi Talib əleyhissalamın vilayətinə gələndə olur. Subhanallah. Bəs niyə belə olur? Neçə dənə təsirlər var. Məsələn, Azərbaycanın əziz qardaşlarım, biraz gəlim zihinlerimiz dincəlsin, bir misal vurum. Azərbaycanın keçmişi olub, Azərbaycanı Əhl-i Beytdən elhamdülillah ayıra bilməyiblər. Azərbaycanda Əhl-i Beyt düşmənləri o vaxt əmələ gətirə bildilər ki, o vaxt Sovet hökuməti gəldi, mollaları öldürdü, seyidləri öldürdü, Quranları yandırdı, məscidləri bağladı. Böyük bir proqram işləndi və kəbinsiz başladı uşaqlar dünyaya gəlməyə. Gətirdilər, kolxoz, safxoz yaratdılar, cəmaata haram yedirdilər. Haram tikədən, kəbinsiz uşaqlar dünyaya gəldi, haramzadələr Ali İbn Əbi Talib əleyhissalamdan başladılar düşmənçiliyə. Allah rəhmət eləsin, Əbül Əsvədi Düvəli.
Emirul Mu'minin Salam'ın yakın sahabelerine, özü de şair olup. Özü Emirul Mu'minin Salam'dan sonra Emirul Mu'minin şiyelerinin halı yaxşı olmadı maddi vəziyyətləri. Çox sıxıldı. Əbül-Əsvəd Düvəli də getdi Şama. Gələcəm xanım Zəhra qapısına. Getdi Şama. Şamda iqtisadi vəziyyət yaxşı idi. Getdi orada dolansın. Çatdı Şama. Gördü Şamda cəmaat namazın qunutunda Əmirül Mömininə salama səbb deyir. Lənət oxuyur. Əbül-Əsvəd Düvəli geydi o dərviş paltarın düşdü küçüyə. Şeir oxuyurdu. Aleyyün xeyrul bəşəri fəmən əbə fəqət kəfəri. Kafara. Ali bəşərin ən xeyrisi. Kim ona ağ olsa kafirdir artıq. Bu şeiri oxuyurdu. Amma Muaviyə pul göndərirdi, qəbul eləmirdi. Bir gün Əbül-Əsvəd Düvəli çöldə idi. Bir məcməyi dolusu zəfəranlı halva göndərdi evinə, o qaldığı yerə. Gətirdilər, halvanı həyətə saldılar. Qızı da evdə idi, az idi. Gördü zəfəranlı parlaq bir məcməyi halva. Qızı götürdü halvadan bir barmaq, saldı ağzına. Əbül-Əsvəd girdi həyətə. Gördü qız halvanı salıb ağzına. Barmağın saldı, halvanı çəkdi, çölə tökdü. Dedi qızım, neymişsə? Dedi ata, niyə çıxartdın ağzını? Dedi bu Muaviyənin tikəsi ağzından keçən kimi Ağam Əlinin məhəbbəti qəlbindən çıxacaq. Haram o qədər təsir qoyur. Əmirül Mömininə salamın vilayətinin məhəbbəti ucuz deyil ki, haram xor yerdə qala. Allah məhəbbəti o vaxt insan qəlbindən çıxır ki, orada şeytan hakimiyyət qurur. Əmirül Mömininə salamın Əli Kəbəni bütlərdən töküb, Əli məhəbbəti qəlbləri bütlərdən və pisliklərdən təmizləyir. İksirdir bu. Allahu Əkbər. İndi bu qız nə deyir? Qız da şairədir, Əbül-Əsvədin qızı. Deyir, Əbişşəhdil Muzaffəri yəbnə Hindin turidu ən nəbiyyə aleykə hesabən və dinən və Mevlana Aliyyən. Deyir, ey bu zəfəranlı halvanın sahibi Hindin oğlu Muaviyə. İstəyirsən bir qarın halvı ilə bizim dinimizi, imanımızı və ağamız Əliyini bizim qəlbimizə alasan, olmaz. Əmirül Mömininə salam, İmam Həsən Əsgərə salamdan rivayət. Əzizlərim, gözəl bilirlər. Ağa buyurur, bizim qapımızda ac olmaq, başqa qapılarda tox olmaqdan yaxşıdır, üstündür. Bizim qapılarda xəstə olmaq, başqa qapılarda sağlam olmaqdan çox yaxşıdır. Allah bizi onların qapısını ayrı salmasın. Bəs niyə? Niyə axı? Subhanallah. Niyə bu haramzadələr cürət edirlər? Əzizlərim, birinci, biz həmişə dua eləyəndə, axı, elmin əvvəli mərifətdir. Gərək tanıyasan qarşında kimdir? Bunların mərifəti olmadı xanım Zəhra Salamlıqa kimdir? Hələ vəliyyətullahı qalsın kənara, Peyğəmbərin maddi qızı deyə yox, bura qədər gözləri tutuldu. İndi deyəcəm, bunların zatı kökü nədir ki, Peyğəmbər qızını öldürdülər? Mən bu il Mühərrəmdə bir mütalidə qarşıma bir söz çıxdı, gözəl canıma yatdı. Deyir İmam-ı Səccad əleyhissalam, ağlayırdı İmam Hüseyin əleyhissalamın başının üstündə Şam-ı Qəriban gedir. Xanım Zeynəb salamlığı İmam-ı Səccadı sakitləşdirdi. Axı İmam zəmandır İmam-ı Zeynəb əleyhissalam. Dünyanın ən kamil insanıdır. Xanım Zeynəb niyə onu sakitləşdirsin? Bu sual istəyir insandan. Niyə imama səbr diləyir? Çünki o yerə yıxılanın ən yaxşı haqqına arif olan kim idi? İmam-ı Səccad əleyhissalamdır. O bilirdi yerdə yıxılan kimdir. Onu dərk eləyib bağlayıb. Salavat deyək Muhammed Ali Muhammed. Allahumma salli ala Muhammed Ali Muhammed. Qardaşlarım, gəlin yaxında eləyirsiniz. Gəlin yaxına, narahat olun. Gəlin, gəlin biriniz də bura gəlin. Allah həzir versin, ya Allah. Xanım Zəhra ruhuna salavat zikr edir. Allahumma salli ala Muhammed Ali. Bir səmimi bir şey soruşum. Yormamışam sizi. Allah kömək edir. Bəli, İmam-ı Səccad əleyhissalam, axı, qoy bir misalla aydınlaşdıraq. Xristiyanın, Yahudinin yanında Quranı at yerə. O narahat olmayacaq. Amma sənin yanında Quran atsalar yerə, narahat olarsan, İmam-ı Səccad əleyhissalam bilirdi. Xanım Zəhra əleyhissalamın canını verirsə, bilir o haqqı qəsb olunan kimdir.
Ya Alemet. Gel buraya kardeşim. Gel buraya. Gel buraya. Buraya kahiş edeceğim. Yani. Bir acele aziyet olmasa bir salavat da hatim edelim. Allahümme salli ala Muhammed ve ali Muhammed. Denen hanım Zehra'ya menne mehabbet besleyelim. Bu mehabbet kim isteyip menne? Şura suresi 23. ayet. Allah tebarek ve teala məgər peyğəmbərin 23 illik peyğəmbərliyinin haqqın qurbaya məhəbbət istəmir ki, o qurbanın birincisi, qurba kimdir? Birinci xanım Zəhra salamlar. Yəni bu məhəbbəti bizdən Allah istəyib. O məhəbbət istəyib Allah ki, Zəhraya məhəbbət göstərin, onun əvəzində xanım Zəhra salamlar hanı öldürdülər. İndi kim öldürdü? Allah bəli qatillərinə lənət eləsin. Əvvəlcə mənbəsin sonda deyərəm. Qur'an-ı Kerim'de bilirsiniz ayə var ve izəl məvudətu suilət bi ayyi zənbin qutilət. O körpə uşaqlar axı niyə öldürüldü onlar o günahkarlar? Hansı günahına görə o körpələr öldürüldü? Ömər Allah rivayet eləyir. Ömərdəndir. Sünni kitabından götürmüşəm bura. O mənbəsini deyil, əvvəlcədən deyil. Əzvaul bəyan fi izahil Qur'an bil Qur'an əşşinqiti cild 8 səhifə 439. Bunlar Ömərin fəzilətlərini sayır, bunu fəzilətdə gətirir. Deyir, Ömər deyir, bu ayə gələndə Peyğəmbərə Qeys ibn Asim peyğəmbərin yanındaydı. Dedi, ya Rasulallah, mən öz əlimlə 8 qızımı bastırmışam. Bəs mən neyiniyim? Mənim tövbəm necə qəbul olsun? Həzrət Peyğəmbər buyurdu, hədisin məzmunu belədir. Ged hər uşağın əvəzində bir qul əvəz azad elə. Deyir, Ömər dedim, Ömər deyir, mən dedim, ya Peyğəmbər, mən də qızımı öldürmüşəm cəhalət dövründə. Mən neyiniyim? Ağa, həzrət buyurdu, sən də qul azad elə. Deyir, dedim, mən dəvə çobanıyam. Dəvə otaran çobanam. Onlar dəvə ilə əvəzləyim. Həzrət buyurdu, onda hər uşağın əvəzində bir dənə bədənə bağışda, sədəqən elə, rəddi məzləm elə. Qızın öldürən, Allah Allah. Gör dünya kimin əlində ilişib qalıb, kimə itaət eləyir. Allah'ın, ben bayağıları insan seçkisindən danıştım. İnsan seçə bilər mi? İnsan seçə bilərsə, Bəqara 124'te İbrahim Peygamber niyə seçə bilmir ki, ən ali mərtəbəli Peygamberdir, deyir imam. La yenalu əhdi zalimin, imamət əhdi zalimlara yetişməz. Zalim kimdir? Quranda axtaranda, Lüqman suresinin 13. ayəsində Allah Teala buyurur, la tüşrik billah, enne şirkə lə zulmün adim. Allaha şərik qoşma, ən böyük zülüm Allaha şərik qoşmaqdır. Əgər bir adam ömründə bir gündə şirk eləsə, o zalimdir. Zalimdən imam olmaz. Bu kişi deyir, mən cahiliyyət dövründə bütpərəst idim. Qızımı da öldürmüşəm. Allahu Ekber. İndi hədisin qoyu ərəbisin axırını oxuyum. Əvvəlin yormadan sizə mənasını dedim. Buyurur, Qala Ömər, Əmrani fil cahiliyyə, Əhəduhuma yubkini və əhəduhuma yudhikuni. أما الذي يبكيني فقد ذهبت بابنتي لوعدها فكنت أحفر لها الحفرة وتنقض التراب عن لحيتي. Deyir cahiliyyət dövründə mən o bütpərəst olanda iki şey var. Ya Peyğəmbər. Onların biri yadıma düşəndə məni güldürür, biri yadıma düşəndə məni ağladır. Nədir o? Deyir, o mənim ağladan odur, qızım böyümüşdür, dəstək idi. Onu apardım mən səhraya, mən onun üçün qəbir qazırdım, onu bastıram. O mənim torpaq qazanda saqqalıma toz tökülürdü, o mənim saqqalımın torpağını təmizləyirdi. O qızımı elə diri-diri bastırdım, hə, bastırdım, o mənim indi yadımı düşündü, ağlayıram. Vah, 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 bu fəzilətidir bu kişinin. İkinci mənim, amma güldürən, özüm özümə gülürəm, o cəhalət dövründə axşamlar xurmadan, xurmanın dənəsini təmizləyirdim, xurmanın palçığından büt düzərdirdim özüm üçün.
Koyurdum yatmamış başımın üstündeki o bütmeni sehere kadar korusun şerlerden. Seher seher gözümü açırdım, acmışam. O bütü gözü, o Allah'ımı götürüp yeyirdim ben. Bu yadıma düşür, ben gülürüm. Bu bütperest, gözü hele açılmayıp Allah hüccetinin kim olduğunu bilmeyen, hurmanı öz ibadet elediğin yiyen adam bu fedeki basıp yiyecekti. Bu vilayetin hakkını gasp eleyecekti. Subhanallah. Secde elediği şəxsi qarnına dözmeyen elbette vilayetin hakkını gasp eleyecek. Subhanallah. Özde deyirdi, damadın en yaxşısı torpağdır. Gerek kızı ile torpağa veresin. Mən burada eğer yeni dönedim, özür istedim, yormasam 4-5 dakikayı bir tane de xırda bəhs açım. Hanım Zəhra salamu aleyhi hanım fəzilətini ərz edeyim. Keçək zikri müsibətə qurtarım sözünü. Əzlərim, hanım Zəhra salamu aleyhi hanım adlarında bəhsiz olsun. Bayaq dedim, Fədəç xütbəsini araşdırın. Hanım Zəhra salamu aleyhi hanım adlarından biri Radiyədir. Radiyə, razı olan. Qur'an-ı Kerim Fəcr suresinde buyurur, ey mutmain nefs, qayıt Rabbi ve tərəf, radiyyətən mərdiyyə. Sən ondan razı, o səndən razı. Adam Allaha güvənəndə, mütməin olanda, yəqin olanda olur raziyə. Elə ki razı oldu, olur mərziyə. Niyə mərziyədir? Çünki raziyədir. Niyə raziyədir? Çünki mütməin nəfdir. Axı raziyə nədir? Bir gün Peyğəmbər sallallahu aleyhi ve aleyhi ve sellem bir yerdən keçirdi. Gördü bir dəstə şəxs əyləşib. Həzrət soruşdu, mən əntüm, siz kimsiz? Dedilər, nəhnül müminun, biz müminlərik. Həzrət buyurdu, ma əlamətu imanikum, imanınızın əlaməti nədir? Dedilər, nəhnü əlamətlərini sayır, əlamətu imanina ridən bi qəda illah, sabrən bi bəla illah, şükrən bi nəma illah. Biz Allahın qəzalarına razıyıq, nimətlərinə şükür eləyirik və bəlalarını da səbr eləyirik. Həzrət buyurdu, əntümül üləma, əntümül hükəma, qadu ən yəkunu minəl ənbiya. Siz alimsiz, siz hikmət sahibsiz, siz az qalıb peyğəmbərliyə çatasız, yəni həkimlik, hikmət peyğəmbərdən bir dərəcə peyğəmbərlikdən aşağıdır. Siz əgər rıza əhlisizsə, onda siz çatırsınız o yerə. Hədisi qudsi də var. Allahu mütəal buyurur. Mən ləm yərdə bi qəzai və ləm yəsbir alə bəlai və ləm yəşkur alə nəmai və liyəttəxid rəbbən sivai. Kim mənim bəlalarıma razı olmasa, qədərimə razı olmasa, kim mənim bəlalarıma şükür eləməsə və bəlalarıma səbr eləməsə, nimetlerime şükür eləməsə, gərək geçsin özü üçün başqa Allah axtarsın. Allah bəndəliydi, o adamı görmür, razıya olmasın. Rıza insanın əgər ömrün üç bucağa çəksək, onun baş qütbündə rıza, səbr və şükür. Bunlar özləri bir bəhsdir. İmam Səccad Aleyhisselam buyurur, bir nimət və ilahi ömür boyu şükür eləsəm, mən bir nimətin şükürün yerinə yetirənmərəm. Amma rıza sözündədir. Axı sözümün əvvəlində ədəb budur ki, xütbənin əvvəlində deyilən hədisin haqqını ödəyəsən. Mən dedim, Peyğəmbərimiz buyurur, İnnəllaha yərza liridak və yağda bilə qədəbik. Fatima, Allah sənin razılığa razılaşar, qəzəb və qəzəblənir. Bu nə demək? Deyib keçək. Axı insandır bu. Allah necə dönər insanın razılığına razılaşar, insanın qəzəbinə qəzəblənir. O xaliq, bu məxluq. Subhanallah. Bu nə boyda sözdür Peyğəmbər deyib. Əzlərim, insan şəxsiyyətinin təyin edicisi iki dənə qütbü var. Rıza və qəzəb. İnsan şəxsiyyətinin mayası ağıldır. Baxın, və bu ağılla biz saadətə çatmalıyıq. Allah Peyğəmbər Quranlar göndərib, işim yox. Amma rıza və qəzəb, razılıq əksi qəzəbdir. İkisini də hədis deyir. Sənin razılığı Allah razılaşır, sənin qəzəbi Allah qəzəblənir. Rıza və qəzəbə görə dünyada insanlar bölünür dört yerə. Bu da Şeyx Vəhidin izahıdır. Rıza və qəzəbə görə neçə yerə bölünürlər? Bax, bir dənə bu söhbətdən, bu bəhs yadımızda qalsa, bu hədisin şərhi bəsdir. Dört yerə. Birinci dəstə insanlar. Və bu günləri 70-də, 100-dən 70-i insanların bu haldadır, heyf ola.
Ehl-i Beyt'ten ayrı düştüğümüze göre, birinci deste insanlar karına ve şehvete göre razılaşırlar, karına ve şehvete göre gazeblenirler, dilüye kurma. Görüm ders ünvanında inşallah bəhs edirik. Siz menden inşallah bunları gözel bilirsiniz. Karına ve şehvete göre razılaşırlar, karın, sen benim karnımı doyurt, şehvani isteklerimi təmin et, ol benim ağam. Yox, karnım az kalsa senden dava edirəm. Ramazan el-Mübarək ayı mənə öyledir ki, 18 saat az kalır, sen Abdülbətin deyorsan, karın qulu deyorsan, az kalsın da ölməzsən. Karnın şüşə deyil ki, görələr kebab yiyibsən, yaşar sonra. Sen karın qulu olma. Sen Allah qulusan, bu boyda başı karından uzaya edeceğim, sen karını eğilme. Subhanallah. Karına ve şehvete göre bu günleri dünya, ay kardeş niye oğlu yoxudursan? Deyir ki, o gələcəkdə yaxşı dolansın. Niye 30 min rüşvət verib polis edersen, o cemaatin canını soysun, karını doysun. Allah hoş ver. Karın qulu olub cemaat, şehvet qulu olub. Allah Teala Kur'an-ı Kerim'de ayenin yeri zihninizde olsa deyirsiniz, buyurur ki, وَلَقَدْ ذَرَأَنَا لِجَهَنَّمَ كَثِيرًا مِنَ النَّاسِ لَهُمْ قُلُوبٌ لَا يَفْقَهُونَ بِهَا وَلَهُمْ آذَانٌ لَا يَسْمَعُونَ بِهَا وَلَهُمْ أَبْصَارٌ لَا يُبْصِرُونَ بِهَا أُولَٰئِكَ كَالْأَنْعَامِ بَلْ هُمْ أَضَلُّ. Onlar mal heyvan kimidirler, onların kulakları var, eşitmirler, gözleri var, görmürler, kalpleri var, düşünmürler. Yok yok, Allah izra vurur. Bel hum ezel. Yok, heyvan öz heyvanlığında düzdür. Bunlar ondan da aşağıdır. Karına ve şehvete. Baxırsan Hazreti Fatimenin haqqı qəsb olunub, bunlar maddi, niye xanım Zəhra fədəkdən yapışıb? Axı biz, adamın ağlı sual edir, axı biz deyirik bu ailə, Qur'an-ı Kerim'de Allah Tebarek ve Teala neçə cür ailədən danışır? Allahu Ekber. Birinci dəstdə ailə var, bütün bir kişi təyyibdir, pakdir, xanımı xəbistdir. Bir dəst, bir dənə ailədən danışır, xanım təyyibdi, kişi xəbistdir. Bir dəstə ailədən danışır, bütün ailə xəbistdir. Bir dənə ailədən danışır, bütün ailə təyyibdir, pakdir. Bu dörd dənədən başqa cür ailə yoxdur. Kişi pak, arvad xəbis. Allah Təhrim surəsinin 10-dan 12-yə qədər olan ailələrində Zərəbəllahu məsələn lillədinə amən imrata firavuna. Birinci möminlər üçün Allah Firavunun arvadı Asiyanı misal verir. Kafirlər üçün Nuh peyğəmbərlə Lut peygamberin hanımın misal verir. Peygamber çörüyü yiyen Allah kafirlere misal verir. Firavunun çörüyü yiyeni Allah müminlere misal verir. Kişi pak, arvad xəbis, Nuh peygamber ve Lut peygamber. Kişi xəbis, arvad pak, Firavun vasiyyə. Aile bütün xəbis, Ebu Ləhəbin ailesi. Özü xəbis, təbbət yədə bil. Arvadı həmmalətəl hətəb. Bu günleri oxuyuram, mən elə bilirdim bu vaxtacın həmmalətəl hətəb, yəni cəhənnəmdə bir kinayədir ki, yəni Əbu Ləhəbin odunu artıracaq. Amma təfsir deyir həmmalətəl hətəb, ona görə deyiblər ki, qucaqlayırdı, odunu gətirdi, Peyğəmbərin evinin dalına odun yığırdı ki, Peyğəmbərin evini yandırmağa. Həmmalətəl hətəb, Quran ona deyir. Və ya Peyğəmbər haqqında harda əleyhinə söhbətlər gedərdi, gəlib durardı ortada, söhbəti qızışdırardı. Ona görə həmmalətəl hədəm. Oğlu Peyğəmbərə cavab verdi, cavab qaytardı, quduzluq xəstəliyinə tutuldu, bağladılar zənciri, Əbu Ləhəb özü yaxın gedəmirdi, uzaqdan çörəyə atırdı qabağını. Amma bir ailədən Hələta surəsi 18 ayə danışır, bu ayə, Subhanallah, bizə bir örnəkdir. Bunların haqqını yiyen şəxslər niyə? Bəs Hələtanı ona görə misal verdim ki, 3 gün az qalıb öz yeməyin, iftar yeməyin fəqirə, miskinə, yetimə verən niyə fədək davası edir? Axı bayaqdan deyirik ki, bunlar maddi olmayıblar. Bunlar Allahın yer üzərində nurunun təcəllasıdır. İnnəllaha xələqəha min nuri azaməti liənnə sümmiyyət Fatimə Futimul xalq əm mərifətiha. Cəmaat onları tanımır, onlar kimdir? Onlar əşbahı xəmsədir. Bunlar bir dənə bağın davasını deyir. İmam Kazım ə.səlamı hədisdə görərsiniz. Harun Ər-Rəşid deyir, mən istəyirəm fədəki qaytaram sizə. İmam Kazım ə.səlamı müsəlmanı qaytara bilməzsən. İslamın sərhədlərin sayır. Qırmızı dənizdən Oman dənizinə qədər, Ərəbistandan Azərbaycana qədər gərək qaytarasan fədəki qayda. Xanım Zəhra salonu niyə fədəkdən danışır?
Çünkü karşısında duran insanlar karın kullarıdır. Onlar maddi insanlardır. Onlar bilmez vilayet nedir. Onların davası vazife davasıdır. Onların davası elə bağla gerek. Onu başa salasan ki, Peygamber mənə verib bunu. Bunu qaytarabilirsin, sən vilayetin haqqını qaytarabilirsin. İkinci, çox sözü uzatmayayım, çox özür istəyirəm, dönə-dönə. İkincisi, ikinci dəstə insanlar, Allah bir Peygamber verir, daxili Peygamber. Ağla görə qəzəblənirlər, ağla görə razılaşırlar. İnsan əgər ömrün elə bu burada saxlasa, ağılla qəzəblənib, ağılla razılaşsa, cənnətə çata bilər inşallah. Ağıl, amma nəfs ağılın yerinə keçməyir. Üçüncü dəstə insanlar ağılı qoyurlar aciz, Allah'ın razılığına razılaşırlar, Allah'ın qəzəbləndiyinə qəzəblənirlər. Qurandan misalı, Nuh Peyğəmbərin oğlu batır, ağıl deyir, oğlu xilas elə. Amma Allah deyir, gəli oğlun batsın. İnni a'udu bikə ənəkunə minəl cahilin. Bilmədim oğlumun nicatını istədim, Allahdan üzr xalq edir. Bu səviyyə məsumluq səviyyəsidir, ismət səviyyəsidir. Günahsızlıq, mənim gücüm çatmaz, mənim elə ağlım deyir, gərək oğluyu dua eləsən, oğluya heç nə olmasın. Amma ilahi rizayət başqadır. Deyir, oğlum batsın, deyir, olsun, batsın. Subhanallah. İmam Hüseyin əsəlam, Kərbəlada ilahi, rizəm bir qəzalar. Sənin qəzova razıyam. Bəs bu məsumluqdur. Amma əzlərim, ismətin dərəcələri var. Bizim əqidiyə görə bütün peyğəmbərlər məsumdur. O ismətin ali dərəcəsində, zirvəsində 14 məsum dayanır. Baxmayaraq başqa əqidələr, hətta axırı zaman peyğəmbərdə günahkar bilirlər. Bütün peyğəmbərlər məsumdur imamət əqidəsinə görə, amma ismətin dərəcələri var. Məsələn, Yusuf peyğəmbər təqva qəhrəmanıdır. Allah 111 surə buyurur Quranda onun haqqında. Yusuf peyğəmbər o qədər gəlir. Harada? Zindanda dayanır. Zikorni əndə Rabbik. Məni şahın yanında yada salarsan. Günah deyil, tərk övladı. Peyğəmbərin ismətini orada saxlayır. Yusuf oradan yuxarı gedə bilmir. Yunus peyğəmbər məsumdur. Balığın qarnına düşənə qədər ucalır gəlir. Deyir, Sübhanəkə, inni qüddübünə dalimi. Dayanır. Amma bu ismətin zirvəsinə çatan və heç yerdə dayanmayan Xatiləmül Ənbiya sallallahu aleyhi və aleyhi və səlləmdir. Bu kişi, mələklər bunun qədəmlərinin yerini öpür. Mən bu dərəcəni dedim ki, Allahın razına razılaşan, Allahın qəzəbinə qəzəblənir. Mələklər bunun ayaqlarının yerini öpən Peyğəmbər, ismətin ali zirvəsi. Bu kişi dönür, xanım Zəhra evə girəndə, əvvəl deyir, mərhəbən bikə, sonra qamə ileyha, durur gedir qabağına, sonra əcləsəhə məclisəhu, oturdur yerində və qəbbələ yədəyhə, Zəhranın əllərini öpür. Mələklər onun ayağının yerini öpür, bu Zəhranın əllərini öpür. Bilirsən nə deməkdir? İnsan o ismətin, ali zirvəsinin bir dənə kulminasiya nöqtəsi var. O, bayaq dediyim hədisdir. Ya Fatimə, innəlləhə yərdəli rıdak və yəqdəbili qəvəl. Bayaq deyirdim, ənə ali ismətin dərəcəsi, Allah razı olana razılaşmaq, Allahın qəzəbinə qəzəblənmək. Allah Allah, insan məsum çatır o yerə ki, dönür Allah o kimdən razı olsa, Allah ondan razı olur. O kimə qəzəblənsə, Allah ona qəzəblənir. İndi gəldənən, ay Türkün əfəndisi denən, Fatimə annamız incik getdi. Kimdən? Axı sən Allahın rəsulu buyur ki, kimə Fatimə qəzəblənsə, Allah ona qəzəblənib. Kimə razı olsa Allah ona razı olub deyim. Mən istəyirdim xanımın o müdafiə xəttində 5 dənə sayım. Valla. Çox üzr istəyirəm mən. Bilirəm. Belədir, deyir mən bəlkə 45 dəqiqə olsun. O birinci 15 dəqiqəni hamı başa düşür. Danışan da eşidəndə. İkinci 15 dəqiqəni danışan başa düşür. Eşidənlər yorulub. Üçüncü 15 dəqiqəni nə danışan nə eşidən başa düşür. İnşallah ondan olmarıq. Bir salavat diye inşallah. Allahumma salli ala Muhammed ve ali Muhammed. Bu salavat gösterir inşallah hele biraz demek olar. Hazreti Zehra salamun aleyha veliyyatullah. Ama zamanın imamı Allah təyin edilen imam. Zaman imamı. Mən əmir imamından danışacağım. Sen zamanın imamını qoy yer.
Hanım Zehra mədislərini ona görə keçirdi ki, İmam-ı Zamanın zuhuruna hazır olaq, biz də Zehra olaq imamına. Niyə görə deyirlər, Hanım Zehra bütün insanların müəlliməsi, tək qadınların yox. Qadınlar, Allah qadın cinsində onu örnək göndərib ki, xanımlar sonra deməsin, bəs niyə bir qadın yoxdur orada? Xanım Zehra Allahın höccətidir. Gəl, bax, müdafiə, Vəliyyətullah. Allahın vəlisi müdafiə edir. Necə müdafiə edir? Baxırsan ucalanlara, imamətin ətrafında ucalanlara. Əbəlfəz ağanın niyə İmam Sadiq ağa buyurur? Ona Allah bir dərəcələr verib cənnətdə. Bütün şəhidlər qibtəyirlər. Niyə? Çünki susaraq imamına itaət elədi. Tək itaət eləmədi. Gözlərin, qolların verdi imamının yolunda. Müdafiə. İmam müdafiəsi adamın min illi ibadət elə ucaltmaz, adamı ucaldır. İmamının müdafiəsi. Subhanallah. Malik Əşdər kim idi? İmamının müdafiəsində ucaldı. Həbib ibn Məzahir 90 yaşında imamın qəbri şərifinin yanında. Niyə ucaldı? İmamının müdafiəsində. Kimlər, kimlər? Hər neçə şəxslər görürsünüz ki, imamının müdafiəsində ucalıb. Siddiqi Kübra niyə deyirik? İmamın dillə, əllə, qəlblə təsdiq edən ən böyük siddiqə xanım Zəhra sallallahu əleyhə 5 mərhələli müdafiədir. Birinci xanım Zəhra sallallahu əleyhə sözlə müdafiə elədi. Fədəş xutbəsi. Gəldi, ehticacı var. Şeyx Tusi mərhum ehticacda Əbu Bəkirlə xanım Zəhra sallallahu əleyhənin ehticacını yazıb. Xanım Zəhra Quranla danışır. Ətəritu əbəku ənəlariz. Siz də özdən irs aparırsınız. Mən irs aparmıram. Cahiliyyət dövrünə aid olan Həbiyyətəl Cahiliyyə ayəsini qoyur qabana. Siz eyni ilə cəhalət dövrünün qanunlarını yerdirsiniz. Özünüzdən hökm çıxardırsınız. Əli cavan da olmaz. Peyğəmbərdən fədəç qalıb, amma cəmaatın xeyrinə də zəhradan alınsın, dövlətə verilsin. Subhanallah, eyni ilə cahiliyyət dövrü. Xanım dili ilə müdafiə elədi. Xanım ondan sonra dili ilə müdafiə elədi. Hərəkət elədi. Gecələr getdi, qapıları döydü. Gəlin imamımızı müdafiə eləyək. Dedilər, get sabah gələcək. Sabah gəldi, heç kim gəlmədi. Əmir Məmin əs-salama, xanım Zəhra salamlar buyurur. Əli, mənə də Mədinəlilər salam vermirlər. Əmir Məmin əs-salam buyurur, Zəhra, sənə salam verməsələr də, amma mənim salamımın cavabını almırlar. Üçüncü, xanım Zəhra salamullah əleyha ağlamaqla müdafiə elədi. Xanım Zəhra niyə ağlayır? Allah rəhmət eləsin, Şeyx Abbas Qumi Beytül Əhzanda Məhmud ibn Lübeyddən deyir. Məhmud ibn Lübeyd deyir, mən gördüm Bəqidə bir xanım balaların alıb yanını ağlayır. Dünyanın 5 ağlayanından biri oldu xanım Zəhra salamlar. Sənin mənim ağlamağımdan deyil xanım Zəhranın ağlamağı. Onlar mədinil vəhy idi. Onun ağlamağının mənası var. Dünyada ən kamil insan ağlayırsa, ən böyük zülm olunub dünyaya. Ən böyük zülm olunub. Kamil insanın ağlamağının mənası var, təfsiri var. Əgər atası için ağlayırdı, oturardı evində ağlayardı, ya gedərdi, atasının qəbri üstü ağlayardı. Balaların götürüb gedib Həmzənin qəbrisində Uhudda ağlamazdı. Axı Bəqidə Beytül Əhzan düzəldib oturub ağlamazdı. Xanım Zəhra salamlar ya. Dedi Məhmud deyir, dedim xanım sənin ağlamağın ciyərimizi yandırır. Niyə ağlayırsın? Dedi Məhmud iki dənə müsibət baş verir. Biri Əşrəful Kainat babam müəllimlə vermiş. Biri də Və ma nəqəmu illə Əliyyim Əbil Həsən. Bir də Əlinin dərdi, haqqı əlindən alın. İstəyirəm onun haqqını difa eləyəm, qaytarsınlar özünü. Deyir, dedim, xanım, niyə axı atom bunu sağ vaxtı qutarmadı bu söhbəti? Gətirdim əlini, oturtmadı yerində. Deyir, xanım, öldü. Həl tərəkə əbi odurəm bədə qədir. Qədir xumdan sonra bir üzür bıraxdı ki, atam. Orada 120 min içərisində demişdi də. Atam demişdi, bəs xanım Zəhra salamullu əleyhanın növbəti müdafiəsi canın ortaya qoydu. Heç yox demədən Həzrəti Zəhra salamullu əleyha canın ortaya qoydu. Mədinənin xanımları gəlib xanımın o ağır vaxtında yanına deyirlər, xanım,
halun necədir? Axı xanımların bir kinayəli hal soruşması var. Biri soruşur, xanım, qabırğaların sınıb, halın necədir? Biri deyir, xanım, eşitmişəm, sinə və mismar da batıb, necədir? Biri deyir, Möhsünün də sikt olub, yıxılıb dinin evi, rihlət edib xatmi rəsul. Çırpılıb din qapısı, Həzrəti Zəhra başına. Sikt olub Möhsini, Zəhra özü də oldu şəhid, külələndi o zamandan bəri dünya başına. Möhsinin sikt olub, xanım deyir, Fizə bir mütəkkə at kürəyimə, xanım söykənir, buyurur ki, ənə multaribətən li dini, Əbi Muhammed sallallahu aleyhi və aleyhi. Mən atamın dinindən fəqət narahatam. Gedin ərizdən, ərlərizdən soruşun, heç canından gilayə eləmin. Gedin ərlərizdən soruşun, bizim haqqımızda düz eləmədilər. Mindilər ixtilaf dəvələrin, gəldilər Peyğəmbər qapısına. Elə bildilər o mindikləri dəvələr doğacaq, onun südündən yiyəcəklər. Amma qoy olar yerləri möhkəmlətsin, evlərizdə kasalarız da qanla dolacaq. O tələfin qiyməti olacaq, insanın qiyməti olmayacaq. Bugün dünyada əgər körpə uşaq başları kəsilirsə, İslam aləmi bir-birin qırırsa, xanım Zəhra salamullu əleyhaya olunan zülümlərin hesabınadır. Mən zikri müsibəti bu cümlərlə, sənədlə qurtarıram. Allah rəhmət eləsin, Əllamə Məclisi Biharul Ənvarın 43-cü cildində Kəşful Qümmə kitabının 1-ci cild səhifə 500-də neçə dənə sənəd qeyd eləmişəm onun üçün? Əsma binti Üməysdən də rivayət. Əsma deyir, Əsma bilirsiniz, Əsma binti Üməys Cəfəri Təyyar gətirib Həbəşdən onu evlənib gətirib də onun tarixini danışmıram. Əhl-i Beyt əleyhissalama çox əlaqəsi olub. Əsma binti Üməys deyir, xanım Zəhra salamünəleyhanın son günləri idi. Yanında idim, xidmətində idim xanımın. Deyir, xanım mənə dedi, Əsma, balalarımı göndər evlə. Mən birazdan atama qovuşacaqım. Deyir, qızlar balaca idi, Zeynəblə kulsumu verdim bəni, aşım qızların, xanımlarını aparım bu balalar. Allah Həsəndən Hüseyni necə ayrım anasından Allah. Deyir, dedim, balalarım anasın halı yaxşı deyil. Gedin babaz Peyğəmbərin qəbrinə anasını dua edin. Deyir, necə o balalar şoğunən qaçdılar Peyğəmbər qəbrinə. İstədim oturam xanımın yanında. Xanım buyurdu, Əsma, sən də məni tək qoy. Çöldə dur, hərdəm çağırarsan, cavab versəm sağam, cavab verməsəm qovuşdum atama. İmam Həsən ağa buyurur, buyurur, həmişə görmüşük, axı, xəstə deyər Allah mənə şifa ver. Amma gördüm, anam dua edir, bir əli qabırğasında deyir, ilahə, əccil vəfa deyir. Allah mənim ölümümü desin. Əsma deyir, çöldə var gəlir edin, çağırdım, ya bintə Rəsulillah, ay Peyğəmbərin qızı. Deyir, xanım bir dəfə cavab verdi, ikinci dəfə çağıranda da cavab verdi, üçüncü dəfə çağıranda cavab vermədi, özümü attım içəri, gördüm xanım dünyaya vida eləyir. Elə bunu dedim, ərsilim inni əssəlam ələ Rəsulillah. Xanım mənim səlamımı babam Peyğəmbərə çatdır. İstədim duran çöldə bir nəfər tapam, göndərəm əmir-ül müminə. Fəydən rəytü bil bab əl-Həsəni vəl-Hüseyn. Gördüm qapıda Həsəniyim dayanıb, mənə dedilər, Əsma anamız necədir? Axı, görərsiniz bu dünyada da xəstəxanada biri xəstənin yanında olar. Cəmaat gələr halını soruşar, yaxşı olsa deyərlər halı yaxşıdır. Amma o xəstənin yanında olan xəstə əldən gəlsə başın aşağı saldı. Əsma deyir, başımı aşağı saldı. Həsəndən Hüseyin başa düşdülər. Özlərini attılar ananın ayaqlarının altına. Həsən başın qoydu Zəhranın sinəsinə. Dedi kəllimini ya ümma, qəbl əntü fariqə ruhi bədəni. Anam əllən bir
Denize çelme danış ruhum bedenimden İyi gördüm Hüseyin anasının ayağın kucağlayım. Yerleme yudan bülü uğur içine ha öpür anasını ayaklarını değil kendimini ya ümmâ geblen yetezette edel bir femud ana ruhum bedenimden çıkmamış kalbim dayanıp ölmemiş benden bir kelime dalı gördüm balaları delin öldürün aman Allah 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 bir tuttum elinden balaların dedim gidin tez Mevla'nı çağır o mezlum Ali'yi çağır bir balalar kaçtılar mescide kapıdan çağırdılar ya Ebi matet ümmüne anamız öldü Mevla bir elini yıkılan görmemiştiler hiç dava meydanında tabaka ala vecihi düştü imam üzü üste yere gecceledi su vurdular üzüne imam ayıldı sözü bu oldu Zehra dertlerim için ödeyeceğim sen de dertleşmeye hiç kim olmadı o zamancı Zehra'nı kabre koyandı son cümlemdi bu başın kaldırdı kabirden dedi feyi gembi sarmadın bundan sonra gemim daim oldu ya Resulallah emanetü tehvil al menden o geceki o gece evliliği gecesinde bana emanet vermişti bir yeri var peygamber diye Ali ben emaneti sana veren de kabırgaları sınır vermemiş kolu sınır vermemişti beni sallallahu aleyhi ve sellem bu da inen üçte bedine ya Zahra Thank you.